Herkes salam millet, mən Fərd Vəliyev və bugün sizlərlə bərabər sizin məndən ən çox istədiyiniz Fərid Vəliyev kariyerasını oynayacağıq, tam bir senaryo yazacağıq başdan. Əvvəla bunu bildirim ki, mənə bildirdiyiniz bəzi toplumda paylaşdığınız mesajlar var idi ki, hər birinizin fikrinə önəmlə və hörmətlə yanaşıram. Amerikanımı seçim, Affanımı seçim deyə bir paylaşım eləmişdim. Siz də mənə Affadan ilərlə demişdiniz. Mən də topluq bölməsində mənə verdiyiniz fikirlərlə bərabər bir senaryo yazdım. Bundan əvvəl də sonra hansı komandada başlayayım dedim. Dediniz ki, Qarabağda başda. Sabah da deyən oldu, Kəpəzdə deyən oldu, bəzi qublarda deyən oldu. Ancaq ən çox da 78-76'lıq oyundan Qarabağ kazandı. Və beləliklə də bəzi topluq bölməsində paylaşdığım şeylərə görə də şəkilləndirəcəm kariyeramızı. Mənə bu videolara həqiqətən çox böyük əmək xərclədiyimdən sizlərdən xahişim sadəcə bir like ilə çox görməyin. İndi isə keçək Fərid Vəliyevin əsl olmayan, real həyatdan götürülməmiş, ancaq təxayyül sayəsində yaratdığımış möhtəşəm bir senaryoya, senaryonu sizlərə danışım. Əvvəla millət, başlayaq ən başdan. Fəridin atası çox belə futbol sevdası olur, amma balaca vaxtı futbol oynayacaq əlverişləri olmur və möhtəşəm klublarda oynaya bilmir. Amma Neftçinin böyük bir əmək sərf eləyir Neftçi futbol klubuna. Atasının xəyalı sadəcə Fəridi futbolçu eləmək olur. Gözlərim niyə yaşardı? Elə olur və Fərid sadəcə futbolçu olmaq üçün eğitir Fəridi. Yəni heç bir nə oxumaq istədir Fəridin, nə bir şey eləmək istəyir. Sadəcə futbolçu olmağını istəyir Fəridin. Və atasının düşüncəsinə görə futbolçu olmaq üçün ya təhsili seçməlisən, ya da futbolu seçməlisən. Atası da onu sadəcə futbola qoyur. Futbola qoyandan sonra sabah təzə-təzə qurulurdu o vaxtlar və Fərid Vəliyev 10 yaşında futbola ilk addımlarını atır. Fərid futbola ilk addımlarını atdıqdan sonra isə atası onun hər oyununa gəlir və hər oyununu izləyirdi. Çünki atası onun elə ən böyük fanatıydı. Bundan sonra ona anası, babası və nənələri də, qohumlar da dəstək olmağa başlayırlar. Fərid bundan sonraki kariyerasında çox əla şəkildə oynayır, ancaq pis bir hadisə başına gəlir. Qarabağın skautları Fəridi görür, komandaya transfer edirlər və atası Qarabağda Fəridin ilk oyununa 16 yaşda gəlib baxa bilmir. Çünki o vaxtı anası ilə və atası maşın qəzasında ölürlər. Bundan sonra da çox pis futbolu bıraxır və həyatını zibilə döndərir. Bəs bundan sonra nə baş verir? Agentlər Qurban Qurbanova bunu bildirir. Fəridin babası da onu kömək edir və beləliklə Fərid ayağa qalxır. Atasının və anasının yoxluğundan çox əla bir şəkildə başa gəlir. Həyatın onlarsız da davam edəcəyini başa düşür. Bəs bundan sonra nə baş verir? Babası Fəridin hər oyununa gəlir, Qurban Qurbanov Fəridi görür və onu ilk 11-ə qatmağı planlayır. Təbii ki də rezervlərdə oynayır hələ ki. Bundan sonraki kariyeramızda Qurban Qurbanovun göz bəbəyi olacağıq və Fəridin atasının ona dediyi nə demişdi? Demişdi ki, mənim tək xəyalım sənin futbolçu olmağındır, səni ən böyük klublarda görməyimdir. Sözü ilə də kariyeramıza devam edəcəyik. Millət, əvvəlcədən bunu son dəfə bildirim ki, sizdən xahişim videoya like atın və bunu mənim kariyeram olaraq algılamayın. Yəni, bu senaryo mənə aid deyil. Mənim belə bir həyatım yoxdur. Yəni, şükür Allah, anam da sağdır, atam da sağdır. Sadəcə senaryodur, hər bir futbolçunun acı bir senaryosu vardır əlbəttə. Millət, əvvəla Qurban Qurbanova başlayırıq. Qurban Qurbanov bildiyiniz kimi bizi göz bəbəyi kimi görür və bizi çox istəyir. Millət, bildiyiniz kimi Qarabağ Avropa Liqasında çempionlar, Avropa Kupalarında çempionlara getmək istəyir, Çempionlar Liqasına getmək istəyir. Ancaq mən bu sezon bizə çətin olmasın deyə Avropa Kuboklarında oynayacağıq, Avro Liqada oynayacağıq. Kariyeramıza başlayırıq. Təbii ki də siz də bu video ərzində bizə like atmağı və hələ də abunə deyilsinizsə abunə olmağı unutmayın. Məni təzə-təzə tanıyırsınızsa da YouTube-da videolarım var, gedib oradan izləyə bilərsiniz. Və adama diakabiniz adı görürük millət hal-hazırda. İnanılmaz. Çox qəşəkdir. Şahrutin Məmədəliyev, Adama Diakabi. Yəni bu ortam içində acılı bir... Bu bizik bu arada. Bilmirəm mən oxşayır, oxşamır. Ancaq bacardığım qədər oxşatmağa çalışdım. Tamam hocam. Tamam hocam.
Məndədir. Məndədir qaqaş, narahat olma. Məndədir qaqaş, narahat olma. Millət, belə senaryomuz bu şəkildədir. Kariyeramıza başlayırıq. İnşallah sizin bəyəniniz sayənizdə nəsə etməyə çalışacağıq. Əvvəla Qurban müəllimin bizə göstərdiyi şeylərlə razılaşacağıq. İstədiyimiz Qurban müəllimin istədiyi kluba gedəcəyik. Təbii ki də o onay verməlidir. Əvvəlcədən bunları tamamlayım, antrenmanları eləyim. Dribbling labirinti ən asanlarından biridir, ağır görsənsə də. Kariyeramız bu şəkildə şəkilləndirəcəyik. Əgər ki bir video ideyanız və ya video fikriniz varsa və ya bu video fikirlərinə, yəni ki kariyeramıza qata biləcəyimiz maraqlı fikirləriniz varsa 100% comment bölməsində bizə bildirin. Deməli, başlayırıq buna. Tümünü simülə etməyəcəm. Birinci bunları tamamlayım. Sizin belə şeylərdə çox uzun ürəyi sıxıldığını bilirəm, onun üçün antrenman yerlərini çox vaxt keçəcəm. Nəsə bir maraqsız bir yer olduğu zaman bunu bizə bildirin. Biz də bacardığımız qədər düzəldək. Heç kəslə dalaşmayan, xasiyyət cəhətdən deyirəm, çox sakit, hamı ilə mehriban, amma bir tərəfdən də sadəcə mənəm, mənəm deyən bir insan olacaq. Bunun da mənim xasiyyətmə heç əlaqəsi yoxdur. Sakit tərəf olsa da mənəm, mənəm deyiləm. Egoist, yəni İbrahimovic sayağı bir adam olacaq. Millət, bir də bunu deyim ki, videoya like ataraq, təbii ki də bu videonun növbəti dəfə gəlməsini, ikinci bölümünün tez bir vaxta gəlməsini izah eləyə, yəni bizə bildirə bilərsiniz. Əgər ki həqiqətən maraqsızdırsa, necə maraqlı edə bilərik sizlə kariyeramızı? AA elədiyi ikisində hal-hazırda və ən axırıncı mərhələyə gəldik. Bizə 3 dənə səsində bəsdə hər dəfə antrenman eləməyə ehtiyac yoxdur. Hey, 200 xal aldıq, hocam bu nə ya? Güc verəcəm özümə. Santrafor olduğum üçün belə bir şey verəcəm, ancaq buranın full diyet deyirəm. Tamam, Qarabağ forması bizə əməlli başlı yaraşdı. Kasıb olduğumuz üçün təbii ki də ayaqqablarımız burada, yəni siz də görsəmir. Belə özümü bir dənə tez göstərim, proy düzənini. Ayaqqablarımız qaradır, bilmirəm orada face cam'ım var, görsəmir, klasik ayaqqablardandır. Qarabağ formamızda Vəliyev 9 nömrə, 9 nömrəni biraz dəyişdirəcəm. 9 nömrə tapa bilməyəcəyimiz üçün də 94 nömrə eləyəcəm. Mənim ən xoşladığım oyuncu olan Talişkanın nömrəsidir. Fikrimcə və Fərdin xəyalı olan bu butçidir. Bu butçini inşallah almağa çalışacaq pulumuz çatdığımıza. 20.000 pulumuz olanda bu butçini alacağım. Animasyon cəhətdən də oyuncunun bu hərəkətini qoyacağım da biraz kədərli bir şey qoyacağım. Çünki həqiqətən saygı göstərməliyik və kədərimiz var. Millət, ilk oyunumuza dostluq oyunlarından sınanacaq. Bu qrupdan birinci çıxacaq inşallah. Tahir Gözəl də var. Bu arada Qurban Qurbanov yuxarıdan baxır bizə. Buralarda bir yerdədir. Qurban Qurbanovun üzü var orada. Keçir yavaş-yavaş oyunlara. Normal dostluq oyunları oynayacağım. Bu oyunları mən çox uzun sürədə oynayacağım. Yəni yedəyik. Amma siz qısa-qısa şəkildə görəcəksiniz. Bu arada bizim oynadığımız ASPFL-də Discord üzərindən ala bilərsiniz. Əgər ki necə ASPFL oynaya bilərsiniz soruşursunuzsa. 77 nömrə çıxır yerinə 94 nömrə olan Fərid Vəliyev girir. Biz onların stadionunda oynayırıq. Onların stadionu çox qəşəngdir bu arada. Bizim stadion görməmişəm hələ ki, amma görərəm inşallah. Medina. Medinadan Fərid. Fərid möhtəşəm, göndərmə alınmır. Deməyən ancaq məcburiyyətdən pas atan adamlardan biridir. Fərid. Fərid ata bilmədi. Bir daha böyük səs gəldi. Fərid Vəliyev. Fərid Vəliyev vurur. Fərid Vəliyev ilk oyunundan ilk qolunu vurur. Öz sevincini eləyir. Möhtəşəm sevincini göstərir. Babası onu alqışlayır. Düzdür, burada tribuna bizim tribunamız deyil. Ancaq möhtəşəm bir gol atır. Yəni facecam bağlayıb danışırlar. Sizcə facecam-ı bağlamadan ola bilərmi? Yəni ilk bölümdür, səhvlərimiz olacaq. Həyatımda birinci dəfədir kariyer videosu çəkirəm. Buradan yoxlama edirəm, alınmır. Egoist olacağıq. Çox belə ego tavan olacağıq. Hər şeydə özümüzü tərifləyəcəyik. Mənəm, mənəm deyən olacağıq. Ancaq bir yandan da bu bizim əslində atamıza verdiyimiz sözü həyata keçirtmək üçün də egoistik. Fərid alınmadı. Oradan pas Fərid Vəliyev. Atdıq pasımızı. Möhtəşəm pas gördüm. Abdullah Zubir. Bu arada bura bizim stadiondur. Yəqin ki nəsə olubdur, nəsə baş verib. Çünki bizim stadion belə olmazdı heç vaxt. Bəhlul. Fərid. Fərid fəndini yerinə yetirdi. Ancaq bu səhv oldu. Təbii ki də bu hər səhv Qurban müəllimin gözündən düşməkdir. Ancaq Qurban müəllimin təbii ki də bizə ayrı bir sevgisi var dedim və qolu vurdular. Baden vurur qolu.
Möhtəşəm bir qol idi həqiqətən. Şahrutin heç bir şey eləyə bilmir. Fərid oradan pas gəldi. Bir daha möhtəşəm pas Fərid. Qabilmədi yaradan topu itirdi. 8-2 xal itirdi oradan. -2 yedin. Bir daha Fərid oradan möhtəşəm pas. Yankovic, Fərid Vəliyev atdıq pasımızı alınmadı. 2.6-ya düşdük. Bərbad skor. Medina, Şahrutin Məmmədəliyev heç bir şey eləyə bilmir. 2-2 Bəhlul, Medina, Fərid atdıq pasımızı. Möhtəşəm paslaşma. Qarabağ əla oynayır. Qara, Fərid, Benziya, attıq orada pasını, Zubir gördü, Fərid orta, Fərid çəkdi, inanılmaz bir gol, sevinc eləyə bilmir, 89'da klubun önə keçirdir, ilk oyundan 2 dənə gol atır, əfsanəvi modda, inanılmaz, Fərid. Bu arada heç Qurban müəllim sayəsində biz oyunun oyuncusu olduq, Qurban müəllim biz oyuna çıxdı və oyunun oyuncusu seçildik. Bir anında səviyyə oppandıq. Ümid edirəm ki bizim kariyeramızda çox keçik şeylər alınacaq. Buradan tez antrenmanımızı eləyək. Qurban müəllim ilk 11-ə salacaq bizi sanki. Yəni Qurban müəllim həqiqətən futbola geri döndürdü. Sonra ondan başqa nələr elədi, nələr elədi sizə danışıb qutara bilmərəm. Millət, bu arada sizə bir əlavə bir şey deyim. Əgər ki həqiqətən Discord serverimizə gəlməmisinizsə çox şey qaçırırsınız. Orada başqa-başqa oyunlarda oynayırıq. OSM falan olsun, OSM zat da oynayırıq hətta. Bu arada millət, sizə Affaya neçənci sezonda girəcəm mən? Yəni Affaya neçənci sezonda seçmələrinə qatılaram. Fərid. Öf. İnanılmaz keçiş eləyə bilmədik. 4-1 uduzduq bu komandaya. Və millət, facecam-ı balaca altmaq yerinə facecam-ı sıfırlayım deyirəm. Bir oyun belə baxın, bir oyunda elə baxın. İlk oyunlarımız başlayır və nəhayət Nefsi ilə, təbii ki də kariyeramızda atamızın balaca vaxtı oynadığı klub olan Nefsi-də oynayacağı rəqibinə oynayırıq və Nefsi-yə qarşı heç bir hörmətsizliyi eləməyəcəm təbii ki də. Və möhtəşəm Qarabağ oyunu başlayır. Fərid oynadı oradan pas. İsmail Zülfüqarlı var idi. Qara, Fərid bir daha çətini çəkmədən Nefsinin oyuna gəldi. Bu arada Nefsi formasına fikir verirsinizsə, təzə sezon forması gəlibdi. Fərid! Oy! Nefsinin fanatları çox belə qərib oldular. 1-2 topu klubuna qazandırmaq kimi bir şey eləyir. Bu arada həqiqətən çox maraqlı kariyeramız olacaq. ASPFL-də heç bir adam belə bir kariyer eləməyibdi. Şahrutin bağışlamır Nefsinə. Atdığı bu pası Şahrutin Fəridi gördü. Qara. Qara nə edirsən sən? Qara nə edirsən sən? Qara Medina. Qara. Benziya. Fərid. Çəkdi fəndini. Kvara. Solomon. Stankovic. Alınmadı. Bir daha Fərid. Atdı yana. Zubir. İçəriyə göndərdi. Fərid vurdu kəlləni. Alınmadı. Bəhlul. Fərid. Qara. Fərid. Bir daha pas gəldi. Fərid Vəliyev. İndi isə Fəridlə oynayırıq. Oradan atdıq pasımızı. Ax, Benziya toxunuş edə bilmir. Bir daha Kenny Sayev. Kenny içəriyə göndərdi. Fərid çox boşdadı. Medina. Oradan Mərçelik. Lebon! Lebon! İnanılmaz. İnanılmaz, məyus edici bir gol. Axırıncı dəqiqələrdə vuruldu. 86 amma Fərid bıkmır, pes eləmir. 1-0 Nefsiyə ilk oyunda uduzuruq. Təbii ki də mənim bir şey var idi, məncə yox idi. Çünki müdafiə və qapıcı cəhətdən biraz problemimiz var idi. Nefsi 1-0 şotu ilə Qarabağı ilk oyunda udur. Oyuncu gəlişimi, pasımı gücləndirmək planı var. Pas, yəni ən vacib şeylərdən biri pasdır. Mən də bədbəxt günündə verirəm pasımı. Qəşək. Bütün hamısını pasa və yerləşdirdi. 70 rating oluruq. Fizikdən yana istifadə edirəm. Bir dənə də pasa basacağım bunda. Bastıq bura. Hal-hazırda liqada çox bərbadıq. Nələrsə baş verir. Nələrsə baş verir. Kim çıxır? Kim çıxır biz girdik ilk 11-ə? Kim var? Adımız var. Yes. İnanılmaz. İnanılmaz. Fərid Vəliyev. Ramiş Edeyevdə o. Kimdir bu? Ramiş Edeyevdir. Ramiş Edeyev çox üzüldü. Fərid. İnanılmaz. İnanılmaz bir şəkildə gəldi. Adımızı gördü orada. Və Elvin Cəfər qolu Şahrutdin Məmmədəliyev. Bir dənə bizə belə elədi. Öpürəm Şahrutdin. Və oyunumuz başlayır. Fərid. Atdıq pasımızı. Bir daha Fərid. Fərid. Yanda adama deyə kabini gördüm. Atdıq pasımı. İrəlilədim. Zubir var krayda. Zubirə. Möhtəşəm bir pas. Arxaya biraz verdim amma olsun. Zubir.
Attım. Möhtəşəm bir vuruş. Əhmədov. Boşluq var orada. Gördük boşluğu. Fərid atanmadı kəlləni. Fərid. Fərid ilerləyir sağ kraydan. Sol kraydan ilerləyir Fərid. İçəridə Zubir var. Zubiri görə bilərmi? Daldırdı Zubirə. Zubir! İnanılmaz bir asist. İnanılmaz bir asist. Sumqayıt qarşısında. Əla bir gol vururuq. Fərid. Benziya. Fərid. Alınmadı pas. Əbdülzadə. Əbdülzadə. Muskovic. Bir daha pas. O tərəfdən pas istədik. Möhtəşəm bir Zlatan hərəkəti. Zubir. Fərid. Toral. Əla paslaşma görürük. Bir daha içəri göndərdi. Fərid. Attıq oradan pasımızı. Qara. Benziya. İnanılmaz Əhmədov. Bir yaxşı səhvini. Bir yaxşı qolu düzəltməyi bacarır Əhmədov. Muradov. Adama Diakabi. Diakabi Fərid. Fərid oynadı. Bir daha attı möhtəşəm pasını. İkinci asist gəlirdi az qalsın. İcazə vermirlər. Kimdir o? Fərid. Ax. İcazə vermirlər. Medina. Fərid. Topu idarə elədi. Çəkdi hərəkətini. Fərid Vəliyev Əhməd Bayramov. Attı pasını Diakabi. O dəqiqədə təzdən pas istədi Fərid. Əla şəkildə mövqeyləndi. İçəri göndərdi. Alınmır. Fərid. Al topu. Benziya. Fərid. Diakabi. Attı pasını. Bir daha pas istədi. Gördü orada möhtəşəm Zubir qaçmır. Fərid. Böyük bir səhv. Ax. Yəni burada səhvli bir hərəkət yox idi mənim fikrimcə. Fərid. Attı. Bir daha Benziya. Benziya və Zubir. Böyük bir səhv bıraxdı orada. Dördü cudurmuşuq. Mənli girəndən sonra baya baya şeylər baş veribdi. Mən pis deyildi mənim üçün. Of. Pisiymiş. Bilət, nəhayət günün son oyunu olan Trontovuzan oynayırıq. Gələn bölümdə də yəqin tez azalan videoları. Çünki həqiqətən bu video biraz qısa ola bilər. Təcili bugün işim var. Yedəklərdən gələcək oyuna. Ayıb yox canım, sağ olsun. Trontovuzun 4 qalı var. Qarabağda əla şəkildə mübarizəyə davam eləyir. Yəni qısa sası bugün təməl video oldu. Avropa Liqasına falan gedə bilməsək də mənim fikrimcə təməl video oldu. Yəni hər şeyin bir nöqtəsi olduğunu, bir başlanğıcı olduğunu göstərəcəyik. Trontovuz gəldi. Vuruş. Əl var dedi hakim. Bəhlul Mustafazadənin əlinə dəymişdi. Runeva, Runeva, Şahruddin Məmmədəliyev, Fərid Vəliyev ora tez çatdı. İstədiyini ələ keçirdi Fərid. Zubir, Zubir, indi Zubir. Fərid attı pasını. Fərid yanda Toral Bayramov gördü. Toral, Toral. Oradan Fərid. Bir daha pas. Ramil, Fərid. Çəkdi. Ax, icazə vermirlər. Bir daha pas, offside var idi. Ax, xeyr. Fərid, Fərid. Möhtəşəm girdi adam. Adam möhtəşəm girdi. Fərid. İndi isə Fərid ilərləyir. Rami Şeydayev. Əməlli başda açıldı. İcazə yoxdur ancaq pas atmağa. Əməlli başda bağlamış hər tərəfi. Heç pas atmaqlara mövqeyləri yoxdur onların. İndi isə Poku. Pokudan Na. Poku. Eva. Runeva. Əla şəkildə aldıq. Bir daha ötürdük pasımızı. Açıldıq. Yenidən top istəyirik. Fərid. Atdıq. Ramil. Fərid. Ala belə orta açmaq olur qaqaş. Fərid. Ay bunlar düzgün pas atmırlar. Fərid. Atdı oradan pas. Fərdə qarşı qayda pasınsu yox idi əslində. Heç bir şey yoxdur orada. Ayağa qalxdı bir daha. Qara. Əslində yəni indiki dəqiqələrdən yorulmaq olurmu? 1-1 Trontovuz. Fərid. Ramil. Fərid. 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 Ax. Fərid. Vura bilmir. Bəhlul, Fərid, Qara. Trontovuz bir dənə qol vurur, ardından Fərid Vəliyev yox edir onu. Orada bir səhvli yolda ancaq yaxşı uzağa vurmamışdı o topu. Fərid Vəliyev sevincini göstərir rəqiblərə. Əslində egoist oynayan Fərid bəzi şeylərə görə, Qurban müəllimin taktikasına görə ancaq pastan oynayır fikir verirsinizsə. Meydin adam Fərid. Attıq. İstədiyimiz pas idi mi bu? İstədiyimiz pas idi bəlkə də. Ramil. Fərid. İçəriyə. Bir daha Fərid. Ax orada vurmamalıydım. Mən bilmədim mənə pas atacaqlar. Fərid. Zubir. Ramil. Zubir. Ramil Zubir oynayır ikisi. Bir daha Fərid. Fərid. Möhtəşəm vurdu. Tural. İnanılmaz. Ramil Şeydiyev. Ramil Şeydiyev.
Ramil Şeydayev, inanılmaz. Mühteşem bir gol. Qurban Qurbanovla paylaşır bu sevincini Ramil. Neftçi de bu arada çok kışık gelir. Neftçi uduzmur deyəsən. Xal sisteminə baxacağım bir dənə. Millet bir dənə xal sisteminə baxaq tez. Xal sistemində Neftçi birinci yerdədir. Biz de ikinci yerdəyik. Aramızda 3 xal babat fark var. Eyb yox, çatar mənim fikrimcə. Antrenmanı eləyək. Neyse millet, bu videoda maraqlı şeyler oldu. Millet, daha çox belə video fikirləriniz varsa video fikrini bizə bildirə bilərsiniz. Nə əlavə eləyək, nə çıxardaq, nə dəyişdirək falan filan, onu da bizə bildirin. Çox maraqlı kariyer olacaq. Həqiqətən çəkmək istəyirdim, heç vaxt çəkə bilmirdim. Senaryo zaten de güclü bir senaryo olduğunu düşünürəm. Sizə inandırım ki, gələcək videolarda daha maraqlı olacaq. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. 120 like daha yeni video.